Kamran Ağayev Xəzərlə Ənkərandan getdi, lap qayıdırıq əvvələ. Və sənə təklifi kim elədi ki, qapda sən duracaqsan, həmin anları necə xatırlayırsan? Düzdür, bir qədər romantik sual oldu herhalde. Oyundan bir gün qabaq, Bakıda hazırlaşırdı, birinci gün Ravanla oldu. Bir gün qabaq Hals müəllimə dedi ki, hazırlaş, oynayacaqsan. Biz səhər gəldik, əsas heyət deyiləndə, Yunus müəllimə dedi ki, hazırlaş, onu ciddi hazırlaş, oynayacaqsan. Mən də şükürlər olsun çıxdım, oynadım. Görəndə baxıb qırağdan nə tərəf oynadı. Karyeranı Azərbaycanda davam etdirmək istəyirdin, yoxsa xarici bir klubdan təklif olsa? Əlbəttə ki, indi Azərbaycanda, çünki indi Xəzərdən kəmi oynayıram, istəyirəm komandamı oynayayım. Ən azından yəni ki, elə oynamaq istəyirəm ki, mənə təklif gəlsin, mən girəm hansısa komandaya. Yoxsa yalandan dedim ki, 25 yaşımda, 23 yaşımda, 30 yaşımda gedəcəm və belə olmayacaq, sənin təklifin olsun ki, Azərbaycan təklifəsində gəlsən başa tutmalı. Mən inşallah Lənkəranda oynayırıq, inşallah Lənkəranda da oynayacaq. Yəni, nə qədər biz istəyirlər, biz Lənkəran istəyirik, burada yəni oynayacaq. Prinsipial qarşılaşmalardan biri də Xəzər-Lənkəran-Bakı qarşılaşmasıdır, bayaq danışdıq. Bakıda sənin üçün bir qapçı kimi ən təhlükəli oyunçular kimlərdir? Bakı komandası bir təhlükəli komandadır, yəni Azərbaycan turnir liqasında. Futbolçular da yəni var orada, Şolç var, təhlükəli, yəni Solaxaylar var, təhlükəli oyunçular var. Məsələn, keçən dəfə Bakı ilə oyunda Ruslan Abuşovun səhvindən ikinci qol vuruldu, çox bıraxdı hücumçunu və nəticədə ikinci qol vuruldu. Xəzər Lənkəranın müdafiəsini etibarlı hesab edirsən? Əlbəttə ki, Bakının oyunda mənim də səhvim var idi ikinci qolda, çünki başa düşmədi Ruslanla bir-birimizi, qol bıraxdıq. Müdafiə əlbəttə, müdafiə birinci yəni, oyunda müdafiədən başladılar, yəni ki, qabaqda top itirirsən, hücumçu arxada yarım müdafiəçi var, yarım müdafiəçi arxada zaşnik var, zaşnik var, müdafiəçi arxada qapçı var. Yəni biz itirdiksə, öcək qapıda topu görürüksə, hesab öcək geriyə düşürür hesabda. Məncə əlbəttə ki, Xəzər Lənkəranın müdafiəçiləri bu dəqiqə Azərbaycanda salib seçilənlərdir, yəni ki, adla da belə desək, yəni aralı da desək. İnşallah hər şey özünü göstərəcək, məşqçimiz tezə deyil, oyuncağımız yəni istəyir nəsə eləsinlər. İnşallah, mən inanıram ki, yəni, axırıncı bir 3-4 oyunda tələbə qazanacaq. Yunis Hüseynov sənə ilk şans verən məşqçi o idi. Mən bilmək istəyirəm, ümumi komanda məşq edərkən nə dəyişikliklər olunur? Ümumiyyətlə, İspan və xüsusilə Katalon məktəbinin getirməsidir yeni baş məşqçi və həmin, belə deyək, Barcelona sistemini mi yaratmaq istəyir, yoxsa nəsə baş? Bələ, yəni ki, fürsətdən istifadə edir, mənim yoxsa mənimə çox sağ ol deyirəm, şansı mənim yaratdı, şükürlər olsun, yəni oynayıram. Məşqlərdə, yəni ki, biz havası məlumdən işləyirik, o qədər də oyuncuların yəni işləmir, hərisə qapılara zərbə olanda biz gəlirik, ya taktika olanda gəlirik, amma çox havası məlumdən işləyirik. Məşqdə 70% demək olar ki, topla işləyirlər komanda. Yəni ki, sistem deyirlər ki, 4-3-3, Barcelona necə oynayır, biz də elə oynamağa çalışırıq. Məncə, inşallah, məşqimiz də İspaniyalıdır, elə özü demişsən, Barcelona gəlib. Gələn ilər özünü göstərəcək, yəni taktik özünü göstərəcək, komanda özünü göstərəcək ki, yəni ki, vaxt demək lazımdır, ağzından məşqim. Çünki 4 həftə oynamışdır məşqimi. Məncə, inşallah, yaxşı olacaq. Çox maraqlı bir məqamdır. Ümumiyyətlə, Türkiyədə də Fənərbaxçı Barcelona sisteminə uyğunlaşmağa çalışdı, o formada oynamağa çalışdılar. Bir müddət özünü doğrultmadı. Xəzər Lənkəranda, bax, o taktikanı yaxşı tətbiq eləyirlər. Onu tətbiq eləyəcək oyunçular varmı? Yəni, o cavab verirmi? Barcelona da onu tətbiq eləyən oyunçular çox İspaniyalı oyunçulardır, yəni yerli oyunçulardır. Amma Türkiyədə Fənərbaxçıdə əcnəbilər idi, yəni legionerlər idi. Nəsə alınmadı. İndi məncə də yəni ki, Azərbaycanlılar şans verilsə, yəni şans verməlidir, yəni ki, mən belə fikirləşirəm. Komanda istedadlı olsa, yəni hər biri istedadlı, yəni özündə mövqeyində oynayırlar, yaxşıdırlar. İnşallah mən də belə fikirləşirəm, əlbəttə indi bizə yeni oyunçular yəni qoşularlar, komanda kimi eləmək üçün. Məncə yəni ki, yaradmaq olar, yəni ən azından onu oxşatmaq olar oynayırlar. Xəzər Lənkəran azarkeşləri də yəqin ki, izləyirlər. Mən istərdim ki, artıq biz sona yaxınlaşırıq, 2 sənə sonuna. Onlara nə demək istəyirsən? Onlar sözüm oldu ki, çox sağ olsunlar, indi kimi gəlirlər bizə, yəni ki, hara gedirik, Tovuza gedirik, Zaqatara gedirik, gəlirlər, Lənkəranda ev oynayan gəlirlər. Yəni, bu da bizə də yaraşmır, 8-ci yerdə, onlar da inciblər bizdən, yəni ki, mən belə fikirləşirəm. İnşallah, yəni ki, onlara mən söz verirəm ki, yəni komanda bu vəziyyətdə qalmayacaq, yəni ki, ən azından yanvara kimi, fasilə kimi komanda ya 2-ci, ya 3-cü yerlərdən birini tutacaqdır. Onlardan xahişim budur ki, gəlsinlər, biz dəstələsinlər, biz onlara baxaq, inşallah, həvəslə oynayırıq. İstədiyimə gəlmənə dəvət edirəm, inşallah gəlsinlər. Özün Facebookdan və yaxud da digər sosial şəbəkələrdən istifadə edirsən mi? Bəli, istifadə edirəm, mən Facebookdan istifadə edirəm. Adına səhifə açılmasından xəbərim var? O, sadə bir fanatdır deyəsən. Məsələn, mən yazmışdı, məndən birinci soruş ki, problem olmaz belə. Demirəm, nə problem var ki?
Yəni sənin xəbərin var. Bəli, bəli. Hansısa xarici klubda oynamaq arzun olubmu? Yəni uşaqlıqda, yaxşı, indi deyək ki, Xəzər Lənkərana bağlıyam deyirsən. Uşaqlıqda olur fərzi ki. Olur, əlbəttə ki, qalçılar olub. İnşallah Allah qismət eləsə. İnşallah, özüm də istəyirəm, ya ən azından Rusiya çempionatı, ya Türkiyə çempionatı nasıl qurduyum, amma uşaqlıqdan az ol qalçılardım. Ha, qalçılar. Mən bu qalçılara fanat yerməyəcəm. Onda sənin üçün şad xəbər sayıla biləcək bir şey deyim, yəni Muslera ilə İngiltərə Premier Ligasında maraqlanırlar. O da gedəndən sonra Qalçılarayın qapısı boş qalır. Mən də eşitmişdim onu, Qalçılar, yəni, həqiqətən çox yaxşı qapısı alır, Muslera dünyalı səhəli səhəli qapısılardan. İnşallah ki, o da yarın əsr yarısına hər şey qabaqdadır. Biz dedik, amma bu bir mənalı olaraq Muslera gedir anlamına gəlməsin. Düz, əlbəttə, bəlkə qalçılara bıraxın necə müqaviləsi var. Bəli, bəlkə, sadəcə biz özümüzə sərf eləyən tərəfdən məsələyə yanaşdıq. Sən razısan mı? Bax, sənə verilən dəstəkdən, yəni bir gənc oyunçu kimi. Əlbəttə ki, kim bizi istəyir, yəni, ürəyə bizləndi, çox sağ olsun deyirəm. Yəni, mən də yəni ki, olan dəstəkdən, yəni ki, mən inanmıram ki, onları boşa çıxardım, inşallah. Yəni ki, futbol əziyyət çəkmək lazımdır. Əziyyət çəkirsən, futbolmalı Allah da yəni sənə yolu açır, göstərir sənə, yəni ki, əziyyətin bəhrəsi qalmır. Çox sağ olsunlar, mənə verir dəstəklər və yəni ki, indiyə kimi kim bizi istəyir, yəni ki, yenə deyirəm, kimin ürəyi bizdən deyil, bizim dəyimiz onlarla aldı, inşallah, əlimizdən gəlin eləyəcək, Allahın köməyi.